Ben ezelden beridir hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zincir vuracakmış şaşarım. Arkadaş, yurduma alçakları uğratma sakın. Siper et gövdeni, dursun bu hayasızca akın. Teşekkür ederim. Herkes onu bu şiiriyle tanıdı. Vatan Muharibesinin könüllü əskeri Murat Hüseyinov Türkiye'nin A Haber kanalına verdiği müsahibe zamanı söylediği misralarla minlerle əskerin ruh yüksəkliyinə səbəb olmuştu. Qarabağ bizimdir, zafer bizimdir. Müharibə dövründə Murad'ın bu şiirini düşmən öz məqsədləri üçün istifadə etməyə çalışdı. Güya Türkiye'den gelen əskerlerin Qarabağda döyüşdüyünü əks etdirən kadrlar adı altında bu video bir anda bütün ermeni telegram kanallarında yayıldı. Çox ruh verici bir şey oldu. Mən inanmazdım o dərəcədə ruh verici bir şey ola. Bütün herkese motivasiya vermişdi. Yani indi kardeşler var filan göstərirlər, kommentariyalar filan. İnsanlar neler yazır da ya o haqda ki. Bir de ileriki gündem oldu Mehmet Akif Ersoy'un yazdığı şiir. Murad deyir ki, şiiri aprel döyüşlerinde olarken əsker yoldaşından öyrənib. Əslən, Qərbi Azərbaycanın Amasiya mahalındandı. Uşaqlıqdan ədəbiyyata maraq olub. Evlərində Türk şair və yazıcılarının kitabları əskik olmayıb. Onun şiirini eşidən qardaşı Nicat da evdə dayana bilməyib. Məndən qabağa getdi, ya, bitər oldum. Ya, şeir zat deyirdim, nətər, məşhur olacağım mən yox, mən də gedim döyüşə. Ya, mən niyyətində, ya, nətər o döyüşə bilir mən yox. Getdim ayakamatla danışdım, narahat olma. Allah'a qurban getdim, düşdüm xüsusi təyinata, xıtıqlara, yırtıcı qardaşlarla. Hadrun yuxarısından başladıq döyüşlərə getməyə. Elə-elə qurban Allah, Şuşaya gəldik, çatdıq. Qardaşların hər ikisi 2016-cı il aprel döyüşlərində də ön xətdə olublar. Hüseynov qardaşları vətən müharibəsində bir-birindən xəbərsiz cəbhənin müxtəlif istiqamətlərində ən gərgin döyüşlərdə olublar. Nicat Hüseynov xüsusi təyinatlı kimi düşmənin qəniminə çevrilib. Mən Talış Suqovşan döyüşə mələtlərində iştirak elədim. Yəni, ən azından heç olmasa yəni, köməyim təydi xalqa, yəni orada oldum. Valla 100 nəfər uşaqdan 15 nəfər sağ qalan uşaq idi. 56 yaralımız var idi, filan qədər də şəhid. Sonra da 15 nəfərdən 5 nəfər də şəhid düşdü, 34 şəhidimiz oldu. Sizə deyirəm ki, yəni biz o 10 nəfərlə vermirdik də, Allahın o 10 nəfərlə... Yani biz 10 nəfər deyildik, 10 min nəfər idik. Başa düşürsən, bizi erməni 10 min nəfər gördü. Biz ama 10 nəfər idik. Yani tank gəlirdi, təsəvvür xan kəndində hər şey çıxır gəlir. Bir şey ki, tank gəlir, biz onu, tank, məsələn, onun içində oturan erməni bizə nətər idik. Sürə Allah, bu 5.45 ilə, 7.62 ilə, Snapper ilə, PK ilə məni dala qaytarır. Muradla Nicat müharibədən əvvəl tikintidə işləyiblər. Hər ikisi travma aldığından indi ağır işləri görə bilmirlər və işsiz qalıblar. Mənim istədiyim o səhətimə uyğun bir işlə təmin olunun, qardaşım da həmçinin, yəni o da ağır yaralar alıb və yəni, hal-hazırda vəziyyət budur, kirayada qalırıq, biraz çətinlik çəkirik, maddi biraz deyəndə çox çəkirik. Hazırda onlar paytaxtın Bakıxanov qəsəbəsində kiraya qalırlar. Elmin Bayramlı, Yusif Kərimli, Ağa Sultanov, Xəzər Xəbər.